Cənab Nazir, bugün biz tarixi hadisənin şahidi olduq. Həm çox mötəbir bir forumun bağlanışı, həm də ki, Azərbaycanın bu qədər dövlətin, bu qədər millətin, bu qədər müxtəlif dünya görüşlü insanların diqqətinin cəlb olunması. Təəssüratlarınız necə, Cənab Nazir, bu mötəbir tədbir barədə? Mən birinci onu deyərdim ki, biz müəyyən qədər bu belə böyük bir və nüfuzlu tədbirlərin keçirilməsində artıq bu təcrübəyə müəyyən qədər öyrəşmişik və bu proseslərə bəzən çox sadə baxırıq. Əslində, siz haqlısınız ki, bu doğrudan da tarixi bir hadisədir və Azərbaycan öz-özlüyündə artıq beynəlxalq aləmdə bu cür konfransların və forumların keçirilməsinin sanki bir mərkəzi kimi qəbul olmaqdadır. Və sözsüz ki, bunu əldə etmək kifayət qədər çətin idi. Bu, kifayət qədər dövr tələb edirdi, kifayət qədər nüfus qazanmaq lazım idi və artıq bu il biz bu Bakı prosesinin adlandırılan siyasi axının 10 illiyini qeyd edirik. O dil müddətində bu təşəbbüs genişlənərək inkişaf edirdi, böyüyürdü, genişlənirdi və Cənab Prezidentin şəxsən təşəbbüs etdiyi, təşkil etdiyi və dövlətin prioritetinə çevrildiyi bu siyasi hərəkət dünya miqyasında artıq dünyanın əsas qlobal platforma kimi qəbul olunur. Və bunu biz demirik, bunu tək bizim həmkarlar, tərəfdaşlar demir. Bunu artıq Birləşmiş Millətlər Təşkilatının baş assambleyasında onun baş katibin tərəfindən təqdim olunan məruzədə bu ifadələr öz əksini tapıblar. Bu o deməkdir ki, Azərbaycanın bu siyasətini, bu mövqeyini və keçirilən tədbirləri dünya ictimaiyyəti üçün, bəşəriyyət üçün ən mühüm platforma kimi qəbul olmağa əsas verir. Mən hesab edirəm ki, bu il Bakıda keçirilən 6-cı humanitar forumu buna yeni çox əhəmiyyətli sübut oldu və onun yekunları artıq dünya siyasətinin tarixində özünə məxsus yer və nüfuzlu da yer tutacaqdır. Forumun çox maraqlı və kifayət qədər fəlsəfi çağırışı var. Yeni dünya, yeni insan, yaradıcılıq və insan inkişafı. Bu, kifayət qədər qədim çağırışdır. Bu, hətta Darwinə qədər gedib çıxır, hətta Bulgakova qədər gedib çıxır. Darwin yeni insan forumlaşmasını meymunlardan başlamışdı. Bulgakov isə hətta İtürəy əsərini yazanda insanlardan, yeni insan düzəldən ideologiyalara münasibətini belə ifadə eləmişdi. Şarikov səviyyəsində. Azərbaycanın bugünkü vəhşi dünya təbiəti fonunda belə bir məsum fəlsəfi çağırışlarla ortalığa çıxmasını siz nəyə izah edirsiniz? Biz çox romantiki, liriki, səmimi yoxsa əminsiniz ki, dünyanın gözəlliyi xilas edəcək? Bu fəlsəfə, siz dediyiniz ideoloji fəlsəfənin ifadələrindən fərqli qəbul olmalıdır. İnsanlar həmişə yaxşılığa doğru meyilli idilər və yeni insanın formalaşdırılması həmişə müxtəlif cəmiyyətlərin qarşısında dururdu. Hər dövrün öz ideoloji çərçivələri var idi və siz qeyd etdiyiniz Şarikovların dünyası artıq sükutə uğradı və biz real olaraq 21-ci əsrin yeni çağırışların qarşısındayıq. Və tək bizim ölkəmiz yox, tək vaxtı ilə yaşadığımız məkan yox, dünya qlobal olaraq yeni çağırışların qarşısındadır. Bunun bir növrəsində müasir texnologiyaların inkişafı, informasiya mübadilənin sürətləndirilməsi, dünyanın açıqlığı, insanların arasında münasibətlərin daha şəffaf olduğunu və bunun nəticəsində olağa bəzən daha gərgin həyata keçirilməsi. Bunlar hamısı fəlsəfəli bir mövzulardır. Və sözsüz ki, insan
bu inkişaf olunan dünyada özünü tapmalıdır. İnsan bu çağırışlara karşı öz hazırlıq səviyyəsinin, cəmiyyətin hazırlığın səviyyəsini haqqında düşünməlidir. Bu məkan ondan xəbər verir ki, bu mövzu tək bizim üçün aktual deyil. Yeni insanın formalaşdırılması, yeni dövrün düşüncə tərzinin formalaşdırılması mənə elə gəlir ki, dünyada qlobal məsələ kimi qəbul olunmalıdır. Birləşmiş Millətlər Təşkilatının 2030-cu ilə qədər prioritet istiqamətləri müəyyən olunub davamlı inkişafın çərçivəsində və bu davamlı inkişafın çərçivəsində o cümlədən mədəniyyətlərarası dialoqun, mədəni sərbətlərin qorunması ilə yanaşı onların inkişafı və dünyada yaradıcılıq mühitin formalaşdırılması kimi mövzusu gündəlikdədir və həqq olunub o sənədlərdə. Ona görə burada müzakirə olunan hər bir ayrılıqda götürülmüş panel, dərmi masa, təqdimatlar bu və ya digər formada bu davamlı inkişafının naminə yaradıcılıq mühitinin formalaşdırılmasından bağlıdır. Hər sahədə yaradıcılıq mühiti hökm sürməlidir. Yaradıcılıqsız, yaradıcı münasibəti olmadan hansısa inkişafın haqqında danışmaq çox çətindir. Və burada tək bilirsiniz, bəzən qəbul edirlər ki, bu Mədəniyyət Nazirliyi, deməli Mədəniyyət Nazirliyi yalnız yaradıcı sənayelərlə, yəni yaradıcılıqla məşğuldurlar. Amma bugün artıq bunu iqtisadi dairələr də bunu çox yaxşı dərk edir və öz iclaslarına tutağım. Bu il Davos İqtisadi Forumunda tarixdə ilk dəfə olaraq mədəniyyət nazirlərinin toplantısını keçirmişlər. Nəyə görə? Çünki mədəniyyət öz yaradıcılığı ilə, yaradıcılıq potensialı ilə, yaradıcılıq mühitin formalaşdırılmasının qabiliyyəti ilə və imkanları ilə digər sahələrin inkişafına çox böyük bir təsir göstərə bilər. Ona görə yaradıcılıq sənaye öz yerində, eyni zamanda yaradıcılıq mühiti və yaradıcılıq sənayesinin cəmiyyətin, bəşəriyyətin inkişafına verdiyi töhfə bu başqa məsələ. Onların vəhdədləşdirmək, onları birlikdə baxmaq, onları müzakirə etmək və onun müxtəlif istiqamətlərinin haqqında bir hansısa yeni tövsiyələri, yeni baxışları formalaşdırmaq bu forumun məqsədidir. Ona görə burada biz siz dediyiniz qəhrəmanlarla tamamilə fərqli bir məkanda dururuq. Can Vəzir, sonuncu sualımı verirəm. Dünyada iki müsəlman portreti var. Bir müsəlman portreti Azərbaycanın bugün dünyaya təqdim etdiyi multikultural, tolerant, müxtəlif dünya görüşlərini qəbul edən, digər müsəlman portretin isə yolu, məsələn, Səudi Ərəbistanın hansı ölkədəki konsulluğuna girib, orada yuxa çıxmaqdan keçir. Qüvvələr nisbəti bugün Azərbaycanın təqdim elədiyi İslam modeli tərəfdədir, yoxsa digər İslam modeli tərəfdə? Əgər görsək ki, bizim keçirdiyimiz qlobal forumlarda, ümumiyyətlə, Azərbaycanda keçirilən tədbirlərin hansılar ki, siz dediyiniz məqsədlərə xidmət eləyir. Bu forumda 97 ölkə. Ondan qabaq ki, qlobal forumlarda 160 nə qədər ölkə. Ondan qabaq ki, 120 ölkə. Əgər biz görsək ki, 100-dən çox, daha 160-ı demirəm, indi 97 ölkədən insanlar Azərbaycanda bu məsələləri müzakirə etməyə gəlirsə, deməli, bəşəriyyətin gözləri daha sivil, daha bu diyaloqa, daha tolerant münasibətlərə baxış daha böyük üstünlük təşkil edir. Müxtəlif ölkələrdə müxtəlif problemlər ola bilər, müxtəlif yanaşmalar ola bilər. Bugün hər hansı bir siyasi, hər hansı bir cəmiyyətə hökm sürən proses bütün xalqlarının ya da o xalqın daxilində olan ümumi mühiti əks etdirmir, düşünürəm. Hesab edirəm ki, hər bir ölkənin daxilində, hər bir cəmiyyətin daxilində sağlam qüvvələr həmişə böyük yəni üstünlük təşkil edir və o üstünlük də məhz imkan verir ki, Azərbaycanda 97 ölkənin nümayəndəsi gəlib o münasibətləri ifadə etməyə özünə məkan və kürsü tapır.
Minnətdaram sizə müsahibə üçün. Çox sağ olun. Sağ olun.